Kanala hoş geldiniz. Abone olmağı unutmayın. Videonu sona qədər izleyin ki, ekstra xəbərlərdə görə biləsiniz. İndi isə xəbərə keçək. Azərbaycanda koronavirus infeksiyasına 501 yeni yoluxma faktı qeydə alınıb, 1092 nəfər müalicə olunaraq sağalıb. Nazirlər Kabineti yanında operativ qərargahdan verilən məlumata görə analiz nümunələri müsbət çıxan 15 nəfər vəfat edib. İndiyədək ölkədə ümumilikdə 614.119 nəfərin koronavirus infeksiyasına yoluxması faktı müəyyən edilib. Onlardan 593.920 nəfər müalicə olunaraq sağalıb, 8.284 nəfər vəfat edib. 11.915 nəfər aktiv xəstə sayını təşkil edib. Son sutka ərzində yeni yoluxma hallarının müəyyənləşdirilməsi ilə əlaqədar 9.887 bugünə qədərsə ümumilikdə 5.808.380 test icra olunub.